Meksika kaşlar hakkındadır sözü. Onları yakından tanıdım ben özü. Misal Şahbaz oldu Bügar Şahbazı. İki kardeştir fehrimizdir bizi. Siz yaşayan şehitsiz gazi kardeşlerim, kahramansız yiğitsiz gazi kardeşlerim. Siz yaşayan şehitsiz gazi kardeşlerim, kahramansız yiğitsiz gazi kardeşlerim. Tərəfindən medal aldı Vətənin igid oğludur fəxrimizdir Orada onun ləqəb kobra büsaldı Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız igidsiz Qazi qardaşlarım Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız igidsiz Qazi qardaşlarım Şahbazov Bügar'dı Bügar'ın mertliği, yiğitliği vardı Vətəni üçün canını qurban eyniyə O bizim ölkəmiz üçün iftihardı Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız yiğitsiz Qazi qardaşlarım Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız yiğitsiz Qazi qardaşlarım İdlancıdır vardı qüvvəti Onun elədiklərin unutma rıqqəti Erməni polkomnikinin döyüşdə Kəsib başını qulağını qoparıb qəti Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız yiğitsiz Qazi qardaşlarım Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız yiğitsiz Qazi qardaşlarım Yaxşılara edər canını qurban Müsalı büqarı qorusun Allahımız Kasıba zəyibə dayan olublar hər zaman Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız yiğitsiz Qazi qardaşlarım Siz yaşayan şəhidsiz Qazi qardaşlarım Qəhrəmansız yiğitsiz Qazi qardaşlarım